Bismillahirrahmanirrahim və bihi nəstə'in. Allahümmə salli alə Muhammed və ali Muhammed. Salamun aleykum və rahmetullah əziz dostlar, hər vaxtınız xeyir olsun. Həzrəti Fatimə Zəhra salamullah əleyhanın şəhadət günləri münasibəti ilə siz dostlara, əzizlərə başsağlığı veririk. Allah təbarək və təala bizləri o Həzrətin şəfaətindən binəsib eləməsin. Bu günləri bizim bəhsimiz Həzrəti Fatimə Zəhra salamullah əleyhanı qəzəbləndirmək barəsində olacaq. Təbii ki, bu mövzulara toxunulub, sadəcə olaraq bir daha təkrar edirik və insafı olan, vicdanı olan vəhhabilərə, əhl-i sünnəyə suallar ünvanlayırıq. İnşallah bu bəhsləri təhvil veririk və biraz üzərində düşünsünlər, özləri qəzavət etsinlər. Deməli, 2 dənə mən hədis oxuyacağam və sual verəcəyik. Yəni, düşündürmək istəyirik biz əzizləri. Özümüz də düşünək, dostları da düşündürək, bizə müxalif olanları da düşündürək ki, məsələ nə cürdür. Deməli, bu hədis ki, oxuyuram, həm Buxaridə gəlib, həm Müslimdə gəlib, qısa bir, yəni fərqli bir, az da fərqli bir mətnlə Həzrəti Fatimə Zəhra salamullah əleyhə barəsindədir ki, elə ki, Həzrəti Peyğəmbər dünyasını dəyişdi və Həzrəti Zəhra salamullah əleyhə dedi ki, Həzrəti Peyğəmbərdən mənə miras qalıb, fədəşdir, bu əslində hədiyyədir bildiyiniz kimi və Həzrəti Peyğəmbər hər halda götürək mirası qalıb və bilirsiniz ki, Əbu Bəkr deyirdi ki, Peyğəmbərlər irs qoymazlar və mən bunu Həzrəti Peyğəmbərdən eşitmişəm. Bu hissəsi bizə lazımdır. Fəğadibət Fatimətu bintu Rasulillah sallallahu aleyhi və aleyhi və səlləm. Həzrəti Peyğəmbərin qızı Fatimə qəzəb elədi. Narahat oldu. Digər hədisdə gəlib ki, fəvəzədət Fatimətu alə Əbi Bəkir. Həzrəti Fatimə Zəhra salamullah əleyhə Əbu Bəkirə qəzəbləndi və ondan uzaqlaşdı və onunla dünyasını dəyişənə qədər danışmadı. Bəzilər deyirləri sonra barışdı. وَلَمْ تُكَلِّمُهُ حَتَّى تُوفِيَتْ. İnşallah növbəti çəkilişlərimizdə bəzi məsələlərə toxunacaq. 3 dənə sələf alimlərinə toxunacaq ki, bu şəxslər necə bu məsələyə görə Həzrəti Fatimə Zəhraya hörmətsizlik ediblər. Və siz əzizlər özünüz də görəcəksiniz ki, həqiqətən bu şəxslər nasib edilər. Və Həzrət Peyğəmbərdən sonra 6 ay yaşadı və yoldaşı onu gecə dəfn elədi və Həzrət Əli əleyhissalam da Əbu Bəkirə xəbər vermədi və özü ona namaz qıldı. Bu rəvayətlərdir. Bir dənə rəvayət deyirəm, ondan sonra keçək hökmümüzə və sualımıza və vicdanımızı soru-suala tutaq. Bu rəvayət Buxaridə gəlib. Buxari maraqlıdır. Bir dənə sadəcə olaraq Həzrəti Fatimə Zəhra salamullah əleyhanın fəzilətinə işarə eləyib, o da budur. Ki, Fatimətu bəb'atun minni. Fatimə mənim bir paramdır. Fəmən əğzəbəhə əğzəbəni. Hər kəs ona qəzəb eləsə, onu əsəbləşdirsə, yəni məni əsəbləşib, məni narahat edib. Təbii ki, Həzrət Peyğəmbəri narahat edənlərin hökmünü biz bilirik. Hər kəs Həzrət Peyğəmbəri narahat edərsə, Allahı narahat edib. Çox maraqlıdır. Gəlib deyirlər ki, bu məsələ, bu söz Həzrət Əli əleyhissalamın Əbu Cəhlin qızı ilə evlənməyi məsələsində deyilib. Ki, Həzrət Əli əleyhissalam Əbu Cəhlin qızı ilə evlənmək istirdi və bir nəfər şəxs bu məsələni nəql edir. İndi deyəcək, adına işarə eləyəcək. Misvər İbni Məxzəmə çox maraqlıdır. Gəlir İbn Həzər Əsqalani, gəlib deyir ki, necə ola bilər ki, Misvər İbni Məxzəmə bunu nəql eləsin. Bu şəxs həmən vaxtı 6 yaşı olub. 6 yaşında uşaq özdə deyir ki, mən möhtələm idim. Yəni, təsəvvür edin ki, bir dənə bu hadisəni nəql edən bu şəxsdir. Misvər ibn Məxzəmə. Görəsən, orada səhabələr yox idi mi? Bu şəxs özdə nasibidir. Bəhs eləmişik bunu. Hətta götürək ki, yaxşı,
Siz deyirsiniz ki, bu kəlam Həzrət Əli əleyhissalamın barəsində nəql olub ki, təbii ki, ən böyük böhtandır. Biz bunu dəfələrlə demişik. Siz gedin, Buxarini açın, Həzrət Əli əleyhissalamın fəzilətlərini nəql edəndə bu məsələni gətirir. Ki, Həzrət Əli əleyhissalam Əbu Cəhlin qızı ilə evlənmək istirdi və bu xəbər Həzrət Fatimə Zəhraya çatdı və Həzrət Fatimə Zəhra da gəldi atasının yanına və Həzrət Peyğəmbər də bu kəlamı buyurdu. Təsəvvür edirsiniz, sizcə insafla danışın. Bir nəfər şəxs əgər Əlinin fəzilətini danışmaq istəyirsə, bu kəlamı ortaya qoyarsa, bu fəzilətdir yoxsa eyibdir? Bu eyibdir. Əgər bu məsələ olubsa, yəni Həzrət Zəhranı incidib, yəni Həzrət Peyğəmbər bu sözü deyibsə, yəni bu onun üçün məzəmmətdir, eyibdir. Necə ola bilər ki, Buxari kimi bir şəxs ki, Qurandan sonra ən mötəbər kitab ki, qəbul edirlər, gələ Həzrət Əli kimi şəxsin fəzilətini nəql edəndə buna işarə eləyir. O qədər fəzilətlər qalsın, gəlib bu məsələyə işarə. Bu nədən irəli gəlir? Biraz düşünün. Bu məsələdə nasibilik iyi duyulmurmu? Nasibilik iyi gəlir bizim burnumuza. Baxın, biz dəfələrlə danışmışıq və sübut etmişik ki, bu şəxslər, nasibilər, baxmayaraq ki, praktiki nəzəri olaraq onları nasib adlandırırlar və lənətlənmiş şəxsdir, bidətçidir filandır. Amma Buxari öz kitablarında bu nasibilərdən hədislər nəql edir. Amma İmam Sadiqdən bir dənə də hədis nəql etməyib. Sözümüz onda yoxdur, bu ayrı bir bəhsdir, Buxarini araşdırmaq. Deməli, mötəbər mənbələrə əsasən ki, Buxaridə də gəlib, Müslimdə də gəlib, fəğazəbət, əsəbləşdi, narahat oldu. İndi bizim sualımız budur. Həzrəti Peyğəmbər ki buyurdu, hər kəs Fatiməni əsəbləşdirsə, qəzəbləndirsə, məni qəzəbləndirib, burada istisna qoydu, məgər falan işdə. Mütləq dedi. Yəni, bu o deməkdir ki, Həzrəti Fatimənin qəzəbi Peyğəmbərin qəzəbidir, razılığı. Yəni, Həzrəti Fatimə elə bir addım atmaz ki, diqqət edin, elə bir addım atmaz və qəzəbi elə bir qəzəb olmaz ki, dinə müxalif olsun, dinə qarşı olsun. Niyə? Çünki Fatimənin qəzəbi Peyğəmbərin qəzəbidir. Peyğəmbər də dünyaya görə qəzəblənməz. Peyğəmbərin qəzəbi dini qəzəbdir, Peyğəmbərin qəzəbi ilahi qəzəbdir. Buradan məlum olur ki, Həzrəti Fatimənin qəzəbi ilahi qəzəbi idi. Yəni, dünyaya görə deyildi, nəfsinə görə deyildi və haqq idi bu qəzəbdə. İndi siz gəlin, bizə deyin, Əbu Bəkir Həzrəti Fatiməni qəzəbləndirdi yoxsa yox? İbn Teymiyyə kimi şəxs ki, nasibidir həqiqətən. Gəlib deyir ki, bu qəzəblənmək dünyaya görə idi. Bu qəzəblənmək ilahi deyil idi. Ona görə də haqq kimlə idi? Əbu Bəkirlə idi. Amma görəsən, bu qeydi sən hardan çıxartdın? Həzrəti Fatimə Zəhra, Həzrəti Peyğəmbərin qızı, dürdanəsi, o qədər fəziləti barəsində biz oxuduq. Doğuludur fəziləti. Cənnət xanımlarının xanımı, Peyğəmbər atası dünyasını dəyişəndən sonra gələ yalandan, onlara görə yalandan iddia edə ki, miras mənimdir və bu məsələyə dünyaya görə nədə? Dünyaya görə qəzəblənə. Görəsən, bu cür xanımdan bunu siz gözləyirsiniz. İnsafla düşünün. Cənnət xanımlarının xanımı, bütün müminələrin xanımı bu cür düşünsə, o necə müminələrin xanımı ola bilər? Necə cənnət xanımı? Bu adi biz müminəyə bunu yaraşdırmırıq ki, gələ dünyaya görə, dünya məsələsinə görə qəzəblənə. Mənim vermədiniz mirasımı. Və yalandan hətta, yəni əgər, dedik də ötən verilişimizdə danışdıq. Ya Əbu Bəkir düz danışırdı, ya Həzrət Fatimə. Həm Həzrət Fatiməyə yalandan danışmağı nisbət verirsiniz, həm də gəlib dünyaya görə qəzəblənməyi nisbət verirsiniz. İnşallah İbn Useymdən oxuyacaq ki, bu nasibidən oxuyacaq. Necə Həzrət Fatimə Zəhraya hörmətsizlik edir. Bütün insaflı, vicdanlı
sələflərə üzümüzü tutub deyirik ki, bir az bu məsələlər üzərində düşünün. Necə ola bilər ki, bu cür xanım qəzəblənsin, amma sən gəlib deyəsən ki, bunun qəzəbi dünyaya görə olub. Yanlış idi bu qəzəblənməkdə. Gəlib haqqını tələb eləsin, deyəsən ki, yox, doğru danışmırdı. Haqq Əbu Bəkirlədir. Qəzavət, hökm sizin öhdənizə. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.